Real Nəfərində İsmail Yaşaroğludur. Vaxtınız xeyir olsun Real Televiziyasının real izləyiciləri. Bu günləri biz havadakı enerji mənbələrindən danışacağıq. Hal-hazırda biz yeni yaşama ərazisində yerləşən Külək Elektrik Parkındayıq. Bu günləri burada jurnalistlər üçün media tur təşkil olunub və Külək Elektrik Parkında görülən işlər, burada külək durbinlərinin işləməsi barədə məlumatları birbaşa yayımla sizə təqdim edəcəyik. Ümumi olaraq, bugünkü tur barədə məlumatı bizə Azərişıq Açıq Səhəmdar Cəmiyyətinin mətbuat katibi Tanrıverdi müəllim Mustafa verəcək. Tanrıverdi müəllim, xoş gördük sizi. Təşəkkür edirəm, xoş gəlibsiniz. Tanrıverdi müəllim, bu günləri media tur təşkil olunur yeni yaşama ərazisində. Bu tur barədə izləyicilərimizə məlumat verərdiniz. Təşəkkür edirəm. 30-a yaxın kütləvi informasiya vasitələrindən, qəzet, televiziyalardan, agentliklərdən dəvət eləmişik. Mütəmadi olaraq bilirsiniz, Azərişıq Açıq Səhmdar Cəmiyyətinin regionlarda apardığı yenidən qurma işləri, əsaslı təmir tikinti işləri ictimaiyyətə açıqlanır və bu gündə biz bu gözəl parkda yeni yaşama Külək Elektrik Parkındayıq və gördüyünüz kimi çox gözəl bir yaz havasında jurnalistlər tanışırlar. Doğrudan da çox qürur vericidir. Azərişıqın son illərdə, son 12 il ərzində apardığı yenidən qurma işləri, əsaslı təmir tikinti işləri bütün bu ərazidə də yaşıllaşma doğrudan da çox könül oxşayır. Mən doğrudan deyirəm və nəinki Xızı rayonunda, istər şimal, istər şimal qərb, cənub, Aran, mərkəzi Aran bölgələrində mütəmadi olaraq bu turlarımız davam etdiriləcəkdir. Azərişıq rəhbərliyi tərəfindən bu görülən işlərin doğrudan da çox qürur vericidir və hansı rayona gedirsə, təbii ki, həmin inşa olunan 110 kilovoltluq yeni yarımstansiyalar, elektrik veriliş xətləri, 0,4 kilovoltluq şəbəkələrdə aparılan yenidən qurma işləri və bu gündə hər halda Yeni Yaşma Külək Elektrik Parkında görülən işlər barədə əməkdaşımız daha geniş məlumat verəcəkdir.